Lənkəran rayon sakini qadın sürücü Astarada qəzaya düşüb. Qəza zamanı o avtomobildə tək olub. Hadisə Ələt Astara magistral yolunun rayonun Şahağacı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Sürücü 34 yaşlı Lənkəran rayon sakini Vüsalə Bəylərova idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən qəfildən idarə etməni itirib və maşın yol kənarındakı beton dirəklərə çırpılıb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan sürücü xanım əvvəl Astara rayon mərkəzi xəstəxanasına çatdırılıb. Orada ona ilkin tibbi yardım göstərilib, sonra Lənkəran rayon mərkəzi xəstəxanasına gətirilib. Yaralının vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.